Vəzifəmdən, fəaliyyətimin istiqamətindən asılı olmayaraq, mən həyatda sadə prinsiplərə arxalanmışam. Çalışmışam, heç zaman unutmayım ki, vicdan bəlaya gəldi. Mərhəmət və xoş niyyət, ədalət və qarşılıqlı hörmət Tanrının insana verdiyi ən ali, ən gözəl xüsusiyyətlərdir. Azərbaycan bugün güclü, qüdrətli ölkədir və Azərbaycan dünya xəritəsində öz layiqli yerini tutub, Azərbaycan öz sözünü söyləyən, öz maraqlarını qoruyan dövlətdir. Və biz inanırıq ki, gələcəkdə siz bugünün uşaqları, bugünün gəncləri Azərbaycanın inkişafına, ölkəmizin müstəqilliyinin möhkəmlənməsinə öz töhfənizi verəcəksiniz. Əziz analar, əziz bacılar. İnşallah ki, Qarabağa gedin. Mən sizə qeyd eləyərim. Mən sizi çox-çox sevirəm. Bütün mənim əlimdən gələnləri sizi sevirəm. Mən sizin sevginizi, dəstəyinizi hiss edəndə mənim üçün böyük şərəfdir ki, mənə insanlar dəstək verir, məni sevir. Mənə inanan hər bir insanı əmin etmək istərdim ki, gələcək fəaliyyətimdə də mənəvi dəyərləri üstün tutacağam. Azərbaycanın müstəqilliyinin qorunmasına, ölkəmizin hər tərəfli inkişafı üçün tam gücümlə çalışacağım.